Studiyamızın qonağı var, istedadlı bizim qonağımız. Mən istərdim sən onu təqdim eləyəsən. Və Günel xanım, elə mi? Bəli, Günel xanım. Sabahınız xeyir, hoş gəlmişsiniz Günel xanım. Bu əlimizdəki çantalar Əlişidir, yoxsa? Bəli, hamısı Əlişidir. O gün olsun, Aykönül öz brendini yaradır. Çox sağ ol. Məncə elə qalmağa dəyər həqiqətən, çünki öyrənmək lazımdır, bunlar necə ərsəyə gəlir. Günel xanım, gəlin başlayaq, bax, bu sənət növünün özünə məxsus xüsusiyyətləri barəsində, spesifik cəhətləri barəsində danışmağa. Bax, gəlin, mən yaxınlaşım birinci sevimli pişiklərimin yanına. Çox xoşlayıram bu pişiklər. Həm canlı görünür o pişiklər. Və neynəmisiniz? Keçə, bu keçəni götürmüşsünüz, keçənin müxtəlif rənglərlə boyuyursunuz əvvəlcə. Necə gedir bu proses? Bildiyimiz kimi keçə qədim xalq sənətlərimizdən biridir. Sadəcə unudulmağa doğru gedirdi. Biz bunu yenidən inkişaf elətdirmək istəyirik. Burada ilk öncə gördüyünüz kimi belə yun işlənmiş keçələrdən hər rəngi mövcuddur. Onların təbii boyalarla rənglənir. Bunlardan istifadə edərək belə 3D formatında Mənə bir şey maraqlı, keçə yun növüdürmü, yoxsa yunun özüdürmü? Yunun işlənmiş formasıdır. İşlənmiş nə deməkdir, yəni daraqdan keçirilmiş. Daraqdan daha çox keçirilmiş. Təmizlənir də? Hər şeydən təmizlənir və rəngləri. Bu döşəklərin içərisində qoyulan. Həmən o yunlardan da, amma daha çox işlənir. Bəli, yumuşaldılmışdır. Siz demək, əvvəlcədən artıq boyanmış keçələr alırsınız. Bəli. Və onları başlayırsınız bu cür dizayn etməyə. Yaxşı. İndi bunu necə deyirsiniz ki, qarışma? Çünki keçə elə bir materialdır ki, belə bir qonağa materialdır, biraz belə sağa-sola elərdən artıq dəyişəcək. Bəli, bəli. Əvvəlcə belə forması hazırlanır, sonra onun üzərində göz, qarş, hamısı bu iğnələr vasitəsilə işləyir. Başqa heç bir şeydən burada istifadə olunmur. Kley, iğnə, sap, heç nədə istifadə olunur. Baxın, onu göstərək tamaşaçılardır. Xeyr, xeyr. Yumuru hazırlanır. Amma bunun içərisində bəlkə də nəsə var içində Bəli, bu broş olacaq, arxasında sancaq olacaq, yaxa broşu. Mən ona göstərim. Buyurun. Biraz üzü kameraya da tutarım ki, tamaşaçılar da görsün. Çox xırda-xırda götürülür keçə və iğnə vasitəsilə bir-birinə yeridilir belə-belə. O rəngləmə prosesi. Bəli, rəngləmə prosesi. Onda siz bütün naxışları hər birini özünüzə edin. Hamısı bəli-bəli. Bunu tikmək heç ehtiyac yoxdur belə bir şey. Sadəcə belə. Nakli heç nə yoxdur. Sadəcə bəli, forma vermək lazımdır. Forma hiss etmək lazımdır. Gözün çıxıntısı, burnu. Gözlər isə hazır şəkildə əldə olunur. Bəli, onlar hazır şəkildə əldə olunur. Amma rəngləri siz özünüz seçmişsiniz. Məsələn, ağ rəngdə o mavi gözlər çox xoşdur. Bəli, özünüz qıraqları, yəni keçə ilə işlənilir. Amma burada xüsusi rəssamlıq bacarığı, bir heykəltaraşlıq bacarığı vacibdir sanki. Məncə mütləq, çünki o rəngləri tuturmuş. Rəssamlıq akademiyası. Bəli, orada bizə həm heykəltaraşlıq dəsər keçirdik, həm də rəssam. Bu sistem çox belə genişdir də. Biz hamısına rəssamlığın o qədər istiqamətləri var. Bax, bugün biz efirimizdə qrafik rəssamlıqdan danışdıq. Bugün biz, tutaq ki, Ebru sənətindən də biz bəzən danışırıq, su üzərində rəsim və siz bunun uyumlu keçədə edirsiniz, çox maraqlı olmaq. Keçə üzərində rəsim. Bu nədir bəzən, tükanlı olan burada? Ay, hamısı iğnələrdir, bəli. İğnələrdə əlinin çox toxundurma orada. Sən yaxşı olar elə bu çantalar barəsində soruşasən, sənin sevimli çantaların barəsində. Əslində, mən inanmadım ki, bu əl işidir, çünki həqiqətən çox güzəl, səliqəli hazırlanır. Bu da keçədir, amma pristənmiş keçədir. Parça kimi olur. Yəni hazırsanız. Yəsəcə içərisində maraqlıdır ki, əl işidir və necə hazırlanır? Astar hissəsi. Bir dəqiqə tam açın. Özəl olaraq sifarişlər olur mu, ümumiyyətlə, sizə? Bəli, olur. Belə çıxır ki, siz... Xanımlar çox maraqlı olur çantanı. Hazır çantanı götürürsünüz. Yox, yox, çantanı da özünü tikmişəm. Hazır, hə, nə mi? Parçası da özünü tikib, Tofiq. Ona görə mənə maraqlı gəldi içərisi. İndividual olur, təkrarı olmur. Hər çantadan bir ədəd işləyirəm. Həm çantadan, həm ramkadakı işlərdən. Elə xarakterli insanlar var ki, onlar fikirləşib istifadə etdiyi çantada. Məsələn, mən geyindiyim köynəkdən başqasında görəndə görmək istəmirəm. Sadəcə bu mənim özümün xarakterimdir. O məncə çox insanda var, təkrar sevmir. Elə insanlar var ki, çanta məsələsində çox həssaslar, ayaqqabı məsələsi. Bəli, elə müştərilərim var, deyir ki, mənə bu çantadan işləmişsən, təkrarını işləmə. Yaxşı, bəs bu dolşanlara kim cavabdehlik daşıyır? O oyuncaqlar da uşaqlar üçün tam zərərsiz oyuncaqlardır, antibakteriyal saplardan toxunur. Yəqin inciməz məndən. Plastikdən, onun kimyəvi tərkibli bilərlə. Bəli, heç bir şey yoxdur. Həm yuyula bilir, uzun dəst var, onun qırılmır, cırılmır. Günəy xanım, siz göstərdiniz o iğnələr var idi, biraz əvvəl əlimə batan. Bu toplu iğnə, bu yəqin ki, xırda işlərdə istifadə olunur. Yox, bu böyük, lax böyük işləri presləmək üçün. O vaxt itkisinə görə də yoxsa həm dizayn etkisi? Həm də daha çox bərkidir, düz elir, onun ancaq çantalarda istifadə edirəm. Məsələn, buna tətbiq etsəm, olar, baxaq nəticəsi necə olacaq. Və mavi rəngi istəyərdim, göstərəm. Sən öyrənirsən bu sənəti, yavaş. Ən azından məlumat olsun ki, nə vaxtsa bəlkə ihtiyac olar. 5 dənə iğnəni birdən
Batırırsan hələ? Bilmək olmaz, bəlkə də artıq evdə boş vaxtlarında. Batırım. Axır ki, özünə sənə tapa bildim bana. Necə olur indi bu? Sabitləyəcək onu. Hə, hamısını 30 durur iğnələr. Daha tez-tez işləyir. Tez-tez işləyir. İntərşul. Baxın, baxın, görün necə alınır. Düzdür, bu mavi rəng neyəcək orada bilmək, amma... Sən mavi papaqlı... Bu, bığları oldu onun, bığları oldu. İstədiyiniz forma ki, çox qırdadıyım. Mən hələ sənin diqqətini cəlb etmək istəyirəm. Burada başqa bir sənə bu aksesuar formasında belə... Bəli, orada mıncıqdan işləmişəm. Mıncıqlardan bəzəmlisiniz, işləmişsiniz. Biri buta formasındadır gibi. Deyəsən, pişikləri yaman çox sevmişsiniz. Şeylər o nəyin üzərindədir, o həmin aksesuar? O, keçə üzərində mıncıqlarına işlənib, arxasama dəri ilə işlənib. Ya, bu fırça var ha. Bu xüsusi keçə üçündür. Yəni, öz məsəl üçün evdə olan bunu, fırçalardan istifadə edir. Yox, bu ancaq burada işlənə bilir bu keçə növü. Çünki keçə orada işləyib qalmır, geri çıxır. Ya, bir məsələni öyrəndim, özüm öyrəndim, bunu heç kim demədi. Üst-üstə vuranda keçəni, demək, rəngi daha tündə olur və daha çox effekt verilmiş. Cəhdlərimiz, demək olar ki, uğurlanır. Amma bu nə qədər atış sayına uyğun, həm də onu sabitləmək düzgün olur yoxsa? Həddindən artıq çox işləsə, uçat deyə bilər keçə. Amma az işlənəndə də sonradan tökülə bilər. Ona görə o qızıl ortanı tapmaq lazım. Məncə bu kifayətdir onda, daha çox zədələnmək üçün. Çox işləsəniz, uçat deyə biləcək. Nə qəşək. Hələ burada çox belə... Bəli, o da mücrüdür. Muncuq. Mücrü. Mücrünün içərisində siz balıq qulaqlarını boyamısınız? Yox, boymuşam. Boyat, yoxsa özü ilə? Təbii balıq qulaqlarıdır. Təbii balıq qulaqlarıdır. Mücrünün də tamamilə özünüzdür. Bəli, sıfırdan özünüzdür. Tabii, səndən bir şey göstərim, bax. Qayçı, belə qayçı görmüşdün. Baxın. Özüm bilmirəm, yəni... Özüm cəkmişsən? Yox, sadəcə, dedim ki, sənsin. Verim mənə baxım, görürüm. Bunlar nəyə kəsmək? Bunlar nəyə kəsmək? O daha yaxşı kəsir. Tapanca kimi yox. Yəni, bu nəyə görə qıraşlar var? O da lazer var idi, düz xət kəsmək üçün sadəcə işləmirəm. Lazer? Lazer var. O nəyə kimi? Kömək edir, hə? Düz xətdə düz kəsmək. Göstərir, istiqamətdir. Düz xətdə, ışıq salır, İnşallah əlimi kəsdim. Aa, dərhal kəsdi o. Kəsir, bəli. Ən çox belə keçələri kəsmək üçün istifadə olunur. Və bir məsələ maraqlıdır, Günəy xanım. Bu çantaların hazırlanmasında, məsəl üçün, bütün hər şey keçədən deyildi. Orada var hissəsi, dəmir hissələr var, tutacaq hissələr var, onların sabitlənməsi. O keçə bildiyimiz kimi yun kimidir deyə, o dəmir bir müddət sonra aralanmır orada? Yox, yox, heç bir şey olmur. Bu hissələri parçadır. Nə qədər uzun müddət istifadə olunur? Çox uzun müddət, elə 3-4 ildə istifadə edənlər var, yəni həm də yula da bilir. Aa, yulması da var onun. Heç bir şey yox, amma əldə, maşında yox, əldə yulmaq lazımdır ki, pozulmasın, bəli. Yun kimi yığla bilər, olacaqsın ki. Gözəl Günəy xanım, çox şadıq ki, bax belə keçə üzərində rəsim sənəti, bu bizim qədim istiqamətlərdən biridir. Siz bunu yaşadırsınız. Bugün azdır bu istiqamət. Bəli, çox azdır. Belə sizdə gördük və bu sənəti yaşatmaq lazımdır. Maraqlı nümunələrinizi çantalarda, nə bilim, kuklalarda, maraqlı bax bu cür pişiklərin əks olunduğu formalarda gördüyük. Sizə uğurlar arzu edirik. Yeniliklərinizi tez-tez təhər də görmək arzusu ilə hələlik.